Həm müqəddəs Ramazan bayramı münasibətilə, həm də Azərbaycan xalqının qədimliyini özündə ehtiva edən Novruz bayramı münasibətilə başda cənab prezidentimiz olmaqla Azərbaycan xalqını təbrik edirəm. Qoy bu hər iki bayram bizim xalqımız üçün düşərli olsun, sevincli olsun, xalqımız xoşbəxt yaşasın. Sağ olun, təbrik edirəm. Bayramınız mübarək olsun. Novruz bayramı hər birimizə düşərli olsun. Ölkəmizdə hər zaman sülh və firavanlıq olsun. Bir daha bayramınız təbrik edirəm. Hər kəsin Münaqişə Çərşənbəsini təbrik eləyirəm. Hər kəsə uğurlar olsun, müvəffəqiyyətlər arzulayıram. Bayramlar içində bir bayram var. Ən əziz, ən doğma, ən sevimli bayram. Novruz bayramı. Novruz təzə il deməkdir. Baharın ilk günüdür. Bayramımız mübarək. Novruz bayramı təbiəti gözəlləndirdiyi kimi həyatımız da gözəl, firavən, rəngarəng olsun. Bayramımız mübarək! Milli bayramımız olan il axır çərşənbəmiz, Novruz bayramımız, Oruc bayramımız mübarək olsun. Bayramınız mübarək olsun. Mən də hamı kimi təbriklərə qoşuluram. Elimizin, obamızın Novruz bayramı, Ramazan bayramı mübarək olsun. Süfrələrimiz həmişə ruzlu, bərəkətli olsun. Hamıda düşərli. Mən də bütün kollektivimizi Münaqişə Çərşənbəsi münasibətilə təbrik edirəm. Novruz bayramı Azərbaycan xalqının qədim tarixə malik adət-ənənələrini, mənəvi dəyərlərini hər zaman qoruyub saxlamışdır. Bu bayram münasibəti ilə ölkəmizə firavanlıq, sülh arzulayıram. Allah bütün dövlətimizi qorusun, xalqımızı qorusun. Dövlətimizdə hər zaman sülh və firavanlıq olsun. Bütün xalqımızı ürəkdən təbrik edirəm. Bayramınız mübarək olsun. Novruz bizə xatırladır ki, insanın ruhu da təbiət kimidir. Bəzən yorulur, bəzən susur, bəzən dolur. Amma doğru vaxt gələndə, zaman gələndə o yenidən çiçəklənir, yenidən ümidlənir. Qoy bu bahar fəsli də hər bir kəsin qəlbində yeni ümidlər, yeni başlanğıclar oyatsın. Novruz bayramınız mübarək olsun. Əziz həmkarlar, əziz kollektivim, əziz Azərbaycan xalqı, sizi qarşıdan gələn Novruz bayramı, Ramazan bayramı münasibəti ilə təbrik edirəm. Sizə can sağlığı, evlərinizə bol ruzu, bərəkət arzulayıram. Gənclərimizə arzum isə əmin-amanlıq bir dövrdə yaşasınlar. Müharibə bizim xalqa bir daha qismət olmasın. Bayramınız mübarək. Mən aşiqəm üzülər, qara gözlər süzülər. Novruzun süfrəsinə 7 nemət düzülər. Azərbaycan xalqını və əziz kollektivimi Novruz bayramı münasibətilə təbrik edirəm. Oradan axan axdımı, üzündə duvaqdımı? Novruz gəldi yetişdi, ayrı durmaq vaxtımı? Gözəl Novruz bayramınızı təbrik edirəm. Bu gözəl Novruz bayramında hamıya can sağlığı, uzun ömür, bu arzularımız gerçək olsun, ümidlərimiz sonsuz olsun. İnşallah gözəl bayramda yeni-yeni arzularla yaşayaq, keçirək. Novruz bayramı münasibəti ilə Azərbaycan xalqını bayram münasibətinə təbrik edirəm. Bu bahar bayramı ölkəmizə, xalqımıza, millətimizə, əzizlərimizə xoş günlər nəsib etsin. Bundan getdikcə də günümüz, güzəranımız gözəl olsun. Bayramımız mübarək hər kəsin. Kollektiv adından təbrik edirəm. Bayramımız mübarək olsun, düşər olsun. Hər bir evə, eşiyə, hər birinə huzurlu olsun, bərəkətli olsun. Can sağlığı arzulayıram. Hər birinizin bayramınız mübarək olsun. Azərbaycan xalqını təbrik edirəm bayram münasibətilə. Bayramımız mübarək olsun. Neçə belə bayramlar keçirdək. Neçə belə xalqımız gözəl günlər keçirsin. İnşallah belə torpaqlarımızın bu azad olunan günlərində, bu gözəl bayramlarda həmişə belə gülər üzlüklə, mehribançılıqla, gözəl ruzi bərəkətlə qarşılayaq. Stolumuz, süfrəmiz həmişə bax belə gözəlliklərlə dolu olsun. Həmişə belə gözəl günlərdə bir-birimizə gözəl alqışlarla, gözəl təbriklərlə, həmişə bax belə gözəl qarşılamalarla, xoş üzlə, gözəl gülümsəmələrlə qarşılayaq. Bayramımız mübarək olsun. Çiçək tacı güzellerdir. Bu torpağın, bu diyarın, bu diyarım. Ah, bu torpağın, bu diyarın, bu diyarım. Bu torpağın, bu